Salam, əziz yeddincilər. Bugün biz sizinlə yenidən görüşürük. Bugünkü dərsimiz 3-cü bölmə üzrə ümumiləşdirici təkrardır. 3-cü bölmə, bilirsiniz ki, ana təbiət, deməli, mövzusu üzrədir. 3-cü bölmədə siz dil qaydalarından feilin təsriflənməyən formalarını keçdiniz. Məsdər, feili sifət və feili bağlama ilə tanış oldunuz və artıq bilirsiniz ki, məsdər isim və feilin, feili sifət, sifət və feilin, feili bağlama isə zərf və feilin xüsusiyyətlərini daşıyır. Gəlin, diqqət edək, hər birini ayrı-ayrılıqda görək, hansı xüsusiyyətləri daşıyır. Məsdər isim kimi hallanır, məsbətə görə dəyişir, cümlədə ismi xəbər olur, feil kimi məzmununda hərəkət var, təsdiq və inkar olur, növ şəkilçilərinə işlənir, feili sifətə diqqət edək. Sifətin xüsusiyyətlərindən sifət kimi ismə aid olur, sifətin suallarına cavab verir, cümlədə təyin olur, isimləşə bilir və bilirsiniz ki, isimləşdikdə cümlədə mübtəda ola bilər, tamamlıq ola bilər. Feil kimi xüsusiyyətləri isə eyni ilə məsdərdə olduğu kimidir. Feili bağlamaya diqqət edək. Feili bağlama sizin ən son keçdiyiniz mövzudur. Zərf kimi feilə aid olur, yəni onu müxtəlif cəhətdən, feili müxtəlif cəhətdən izah edir. Cümlədə zərflik olur və zərfin təbii ki, suallarına cavab verir. Feilə məxsus xüsusiyyətləri isə eyni ilə məsdər və feili sifətdə olduğu kimidir. Yəni, məzmunda hərəkət var, növ bildirir və təsdiq və inkarda olur. Hər üçünə, üçlü Euler-Venn diaqramında gəlin nəzər salaq. Üçü üçün ortaq cəhət nə oldu? Biz artıq qeyd etdik, hər üçü növ bildirir, yəni feilin qramatik məna növlərində işlənə bilir. Hər üçü təsdiq və inkar olur, hər üçü tərkib yaradır və hər üçünün məzmununda hərəkət var. Amma hər birinin ayrı-ayrı özünə məxsus xüsusiyyətləri var. Və bir şey qeyd edim ki, feili bağlama, məsdər və feili sifətdən fərqli olaraq cümlədə heç vaxt xəbər olmur, xəbərli şəkilçilərini qəbul etmir. Cümlədə yalnız zərflik olur, zərfin xüsusiyyətlərini daşıyır və feili müxtəlif cəhətdən izah edir. Məsdər və feili sifət isə əlbəttə ki, cümlədə xəbərli şəkilçiləri qəbul edərək ismi xəbər ola bilir. Bu biliklərimizi, təkrarladıqlarımızı ümumiləşdirərək, gəlin bunların hamısını tapşırıqlar üzərində tətbiq edək. Qeyd edim ki, tapşırıqların hamısı sizin dərsi kitabınızdandır. Dərsi kitabınızda səhifə 75-i açaraq mən işlədiyim tapşırıqları mənimlə bərabər gözdən keçirdə bilərsiniz. Üçüncü tapşırığa diqqət edək. Təsriflənməyən feilləri seçib göstərin tələb olunur. Siz artıq burada şəkilçilərdən istifadə edərək, biliklərinizi yadınıza salıb, feilin təsriflənməyən formalarını seçəcəksiniz. Güləndə sözündə əndə şəkilçisi var, bu feili bağlamadır. Baxır, nə edir sualına cavab verir? Feilin sualına cavab verdiyinə görə bu, təsriflənən feildir. Danışdı, nə etdi sualına cavab verir? Feilin keçmiş zaman şəkilçisini qəbul edir. Deməli, bu da əsas feildir, yəni təsriflənən feildir. Güləcək, yanında isim göstərilmədiyinə görə nə edəcək sualına cavab verir? Gələcək zaman təsriflənən feildir. Nə üçün qeyd etdim ki, yanında isim göstərilməyib? Çünki acaq əcək amonim şəkilçi olaraq həm feili sifət şəkilçisidir, həm də gələcək zaman şəkilçisidir. Əgər o ismə aid olsaydı, bu zaman ona deyərdi ki, bu feili sifət şəkilçisidir. Lakin yanında isim göstərilmədiyinə görə, ismi izah etmədiyinə görə biz ona gələcək zaman feili kimi baxırıq. D, əmr şəklində olan feildir, təsriflənən feildir. Qayıtmaq, şəkilçisinə diqqət, makmək, məsdər şəkilçisidir. Deməli, təsriflənməyən feildir. Tutarkən, arkən, ərkən şəkilçisinə diqqət. Feili bağlama şəkilçisidir. Demək, təsriflənməyən feildir. Qayıtmalı, diqqət edin, yanında yol, isim göstərilib. Deməli, ismə aid olduğuna görə biz buna nə etməli deməyəcəyik. Feilin vacib şəkli kimi baxmayacaq. Bu, hansı yol? Qayıtmalı yol. Deməli, feili sifətdir, təsriflənməyən feildir. Eyni üsulu, yazılası sözünə aid də deyə bilərik. Yanında isim var, məktub, ismi izah edir, ismə aiddir. Deməli, ası əsi burada lazım şəklinin yox, gələcək zaman məzmunlu feili sifətin şəkilçisidir. Demək, burada 5 dənə söz feilin təsriflənməyən formalarına aiddir. Və növbəti çalışmaya diqqət edək, 4-cü çalışma. 4-dən biri qramatik cəhətdən fərqlidir. Qramatik cəhətdən, uşaqlar. Yəni, təsriflənən və ya təsriflənməyən olması ilə fərqlənəcək. Və ya feili sifət, feili bağlama və yaxud da məsdər olması ilə fərqlənəcək. Qaçmadan, madam mədən feili bağlama şəkilçisidir. Qaçanda, anda əndə feili bağlama şəkilçisidir. Qaçarkən, arkən, ərkən feili bağlama şəkilçisidir. Qaçan,
an, ən isə indiki zaman məzmunlu fiili sifət çəkicisi olduğuna görə D variantı qrammatik cəhətdən fərqlənir. İkinci, çatar-çatmaz eyni kökə artırılmış armaz çəkicisi fiili bağlama çəkicisidir. Deyib gülmək, bu isə mürəkkəb fiildir. Sata bilmək, mürəkkəb məsdərdir, yəni təsriflənməyən fiildir. Başa salmaq, bu da təsriflənməyən fiildir, yəni məsdərdir. Burada qrammatik cəhətdən deyib gülmək fərqləndi, təsriflənən fiil olduğuna görə. Üçüncü, almaq məsdərdir. Aldığım, şəkilçiyə diqqət edirik, fiili sifət şəkilçisidir, yəni təsriflənməyən fiildir. Və aldıqda fiilindəki dıqda fiili bağlama şəkilçisidir, yəni təsriflənməyən fiildir. Alıcı isə kim sualına cavab verir? Leksik şəkilçi fiildən düzəlmiş isimdir, deməli qrammatik cəhətdən fərqləndi. Dördüncü, gedər gəlməz. Fikir verin uşaqlar, bunun kökü ayrıdır. Eyni kökə armaz şəkilçisi, eyni kökə artırılmayıb. Deməli, bu fiili bağlama deyil. Bu, məsələn, deyirik, gedər gəlməz yol. Hansı yol? Mürəkkəb sifətdir. Gələr gəlməz. Diqqət edək, kökə eyni kökdən yaranıb. Deməli, bu armaz şəkilçisi yaranmış fiili bağlamadır. Təsriflənməyən fiildir. Girər girməz. Armaz eyni kökə artırılıb. Demək, təsriflənməyən fiildir, fiili bağlamadır. Bilər bilməz, burada da yenə eyni kökə artırılıb və fiili bağlamadır. Qrammatik cəhətdən fərqlənən A variantı oldu. Növbəti tapşırığa diqqət edək. Bu tapşırıqda sizdən tələb olunur ki, siz şəkilçilərə diqqət edərək altından xətt çəkilmiş sözlərin fiil, isim, sifət yoxsa fiili sifət olduğunu müəyyənləşdirəsiniz. Diqqət edirik. Çalışqan şagird. Çalışqan sözünə diqqət edək. Sözün kökü çal ola bilməz. Çünki köklə əmələ gəlmiş söz arasında mütləq leksik məna yaxınlığı olmalıdır. Çalla çalış sözünün heç bir leksik məna yaxınlığı yoxdur. Deməli, sözün kökü çalış. Qan kən isə feildən, sifət düzəldən şəkilçidir. Deməli, çalışqan şagird sifətdir. Emalatxanada çalışan uşaqlar. Yenə də çalış sözün köküdür. An, ən, biz bilirik, indiki zaman məzmunlu feili sifətdir. İsimə aiddir və feili sifətdir. Deyingən qarı. Sözün kökü D feili. Deməkdən deyinmək yaranıb. Düzəltmə feil, həm də qayıdış növdə olan feil. Gən feildən sifət düzəldən şəkilçi. Deməli, bu da sifətdir. Bütün günü deyinən kişi. D sözün kökü, in yenə də. Qaydış növ şəkilçisi, leksik şəkilçisi, an, ən, feili sifət şəkilçisidir. Deməli, dördüncü sözümüz feili sifətdir. Salınacaq körpünün layihəsi. Salınacaq, sal sözün kökü, salmaq feili, ın. Kim tərəfindənsə salınacaq? Məçul növ şəkilçisi, leksik şəkilçisi, acaq, əcək isimə aid olduğuna görə gələcək zaman məzmunlu feili sifət. Qatar kənddə dayanacaq. Qatar dayanacaq. Nə edəcək? Daya sözün kökü, dayanmaq, feildən feil düzəldən. Özü dayanır, qaydış növ şəkilçisi, acaq, gələcək zaman şəkilçisi, feilin gələcək zaman şəkilçisi bu feildir. Və burada növbəti dayanacaq. Hansı dayanacaq? Növbəti dayanacaq. Buradakı acaq şəkilçisi öz amonimlik xüsusiyyətindən istifadə edib, yəni feildən isim düzəldib. Yenə də kök daya, n. Deməli, burada feildən feil düzəldən şəkilçi, acaq isə feildən isim düzəldən şəkilçidir. Deməli, sonuncu sözümüz isimdir. Uşaqlar, bu tapşırığı mən axıra qədər deməli, yazmıram. Bu qaydalara baxaraq siz özünüz tapşırığın ardını sərbəst şəkildə yerinə yetirəcəksiniz. Biz isə növbəti tapşırığa baxaq. Səməd Vurğunun Ellər Dünyası şeirindən aşağıdakı bəndləri oxuyun və suallara cavab verin. Deməli, bu bənddə iki sözün altından xətt çəkilib. Uzaqlaşmışam və qucaqlaşmışam. Demək, diqqət edək. Al yaşıl geyinmiş uca dağların qartallı qoynundan uzaqlaşmışam. Könül bulandıran, xəyal küstürən, tozlu bir diyarla qucaqlaşmışam. İki feil var, hər ikisi şəxs şəkilçisi qəbul edib,
Hər ikisi nə etmişəm sualına cavab verir. İndi biz bunları müəyyənləşdirməliyik. Feilin hansı xüsusiyyətlərini daşıyır? Gəlin diqqət edək. Uzaqlaşmışam sözündə uzaq sözün kökü sifətdir. La və laş şəkilçiləri haqqında sizin məlumatınız var. Əgər uzaqlamaq sözü varsa, burada la şəkilçisi var. Uzaqlamaq sözü, uzaqlamaq feili yoxdur. Deməli, burada bir leksik şəkilçi var. Uzaqlaşmaq, sifətdən feil düzəldi. Mış, nə etmişəm, keçmiş zaman şəkilçisi. Am isə birinci şəxs təkin şəkilçisi. Sifətdən düzəlmiş feil olduğuna görə məlum növdədir. Qucaqlaşmışam sözünə diqqət edək. Qucaq sözün kökü, qucaqlamaq feili var. Deməli, isimdən feil yarandı. Qucaqlamaq feilindən qucaqlaşmaq feili yarandı. Feildən feil yarandı və məzmunca qarşılıq və birgəlik məzmunu bildirir. Daha doğrusu, qarşılıq məzmunu bildirir. Mış keçmiş zaman şəkilçisi, am birinci şəxs şəkilçisi. Deməli, bu feildən düzəlmiş feildir. Şəkilçisindən istifadə olunub, bu qarşılıq, birgəlik, növdədir. Və burada sizə iki tapşırıq var. Birinci tapşırıq budur. Bunu biz izah etdik. Qucaqlaşmışam və uzaqlaşmışam sözlərinin bir-birindən fərqi. İkinci tapşırığı siz sərbəst şəkildə yerinə yetirəcəksiniz. Və bugünkü dərsimizin sonunda tapşırıq olaraq siz ümumiləşdirici təkrar mövzusundan, yəni 75-ci və 76-cı səhifələrdəki 2-ci, 5-ci tapşırıqları, 6-cı tapşırığın davamını, 7-ci tapşırığın davamını və 8 nömrəli çalışmaları yazacaqsınız və 3-cü bölmədə keçilənlərin hər birini təkrar edəcəksiniz. Dərsimizin sonunda yenidən sizin yadınıza salmaq istəyirəm ki, biz hal-hazırda pandemiya dövründə yaşayırıq, virusla mübarizə aparırıq, virusla mübarizə aparmaq üçün karantin qaydalarına əməl etmək, gigiyena qaydalarına əməl etmək, özümüzü, ətrafımızdakıları virusa yoluxmaqdan qorumalıyıq. Özümüzü qoruyaq ki, doğma məktəbimizə tezliklə geri dönək. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşənə dək. Salam, dəyərli 7-ci sinif şagirdləri. Bugünkü dərsimiz kongruent üçbucaqlar haqqında olacaq. Yəni, üçbucaqların kongruentlik əlamətlərini öyrənəcəyik. Əvvəlcə, kongruent üçbucaqların tərifini öyrənək. Bir üçbucağın üç tərəfi və üç bucağı uyğun olaraq digər üçbucağın üç tərəfinə və üç bucağına bərabər olarsa, belə üçbucaqlara kongruent üçbucaqlar deyilir. Başqa sözlə, bərabər üçbucaqlar deyilir. Təbii ki, dediyimiz bu tərifi şəkil üzərində göstərsək, daha da əyani şəkildə görünəcək. Dəyərli şagirdlər, şəkildə təsvir olunmuş ABC və MNK üçbucaqlarına diqqət yetirək və şəkil üzərində qeyd olunanları yazaq. Əvvəlcə onu qeyd edək ki, iki üçbucağın və yaxud da hər hansı iki figurun kongruent olmasını bu simvolla göstərəcəyik. Yəni, iki kongruent figur arasında bu işarə qoyulur. Onda, üçbucaq ABC və üçbucaq MNK-da göründüyü kimi əvvəlcə tərəflər üzərində olan münasibəti yazaq. AB tərəfi ilə MN tərəfi kongruentdir. AC tərəfi ilə MNK üçbucağında MK tərəfi kongruentdir və nəhayət BC tərəfi ilə üçbucaq MNK-da NK tərəfi kongruentdir. İndi isə bucaqlar arasında olan əlaqəni yazaq. Göründüyü kimi bucaq A ilə bucaq M kongruentdir. Bucaq B ilə bucaq N kongruentdir və nəhayət bucaq S ilə göründüyü kimi bucaq K kongruentdir. Və tərifdə dediyimiz kimi bir üç bucağın üç tərəfi və üç bucağı uyğun olaraq digər üç bucağın üç tərəfinə
və 3 bucağına bərabərdirsə, yəni kongruentdirsə, onda bu 3 bucaqlar kongruentdir. Yəni 3 bucaq ABC ilə 3 bucaq MNK kongruentdir. Onu da qeyd edək ki, kongruent 3 bucaqlarda göstərdiyim kimi BC ilə NK kongruentdirsə, onda bu tərəflərin qarşısında dayanan bucaqlar da kongruent olmalıdır. Baxın, BC-nin qarşısında dayanan bucaq A-dır, NK-nın qarşısında duran bucaq M-dir, yəni A ilə M bucaqları kongruentdir. Təbii ki, hər 3 bucaq üçün bunu analoji qaydada göstərmək olar. Dəyərli şagirdlər, 3 bucaqların kongruentliyini göstərmək üçün həmişə 3 tərəf və 3 bucaqdan istifadə etməyə ehtiyac olmur. Ona görə daha əlverişli, daha qısa olsun deyə 3 bucaqların kongruentliyi üçün 3 əlamət var. Birinci əlamət ondan ibarətdir ki, bir 3 bucağın 2 tərəfi və onlar arasındakı qalan bucağa görə kongruentlik təyin olunur. Bunu tərəf, bucaq, tərəf əlaməti adlandırırlar və qısa şəkildə TBT, tərəf, bucaq, tərəf əlaməti və belə ifadə olunur. Bir 3 bucağın 2 tərəfi və onlar arasında qalan bucaq uyğun olaraq digər 3 bucağın 2 tərəfi və onlar arasındakı bucağa kongruentdirsə, belə 3 bucaqlar kongruentdir. Və dediklərimizi yazsaq, AB tərəfi ilə göründüyü kimi KN tərəfi kongruentdir. Digər tərəfdən AC tərəfi ilə KM tərəfi kongruentdir. Və təbii ki, alfa bucağı kongruent bucaqlardır. Onda bucaq A kongruentdir, bucaq K və bunlardan nəticə olaraq belə deyə bilərik ki, 3 bucaq B, A, C və N, K, M 3 bucaqları kongruent 3 bucaqlardır. Gördüyümüz kimi, BA və AC tərəfləri arasında qalan bucaq alfa, NK və KM tərəfləri arasındakı bucaqla kongruentdir. Beləliklə, yazdığımız bu ifadələrdən, yəni bir üç bucağın iki tərəfi və onlar arasında qalan bucaq uyğun olaraq digər üç bucağın iki tərəfi və onlar arasındakı bucağa kongruentdirsə, bu üç bucaqlar kongruentdir. Yəni, bu əlamət kongruentliyin birinci əlaməti, tərəf, bucaq, tərəf əlaməti adlanır. Qeyd etdik ki, kongruent üç bucaqlarda kongruent tərəflər arasında kongruent bucaq dayanır. Bu, o deməkdir ki, 80 dərəcəli bucaq AC tərəfinin qarşısında dayandığı üçün bu üç bucaqda da 80 dərəcə NK tərəfinin qarşısında dayanır. Deməli, AC tərəfi ilə MK tərəfi kongruentdir, yəni AC kongruentdir NK-ya. Digər tərəfdən, C bucağının qarşısında 12 tərəfi dayanırsa, C bucağı ilə kongruent olan bucaq K-dır. Yəni, C bucağı ilə kongruent bucaq K olduğu üçün K bucağının qarşısında dayanan tərəf MN, AB ilə kongruentdir. 12 cm. Digər tərəfdən, BC tərəfinin, yəni 10 tərəfinin qarşısında dayanan A bucağı olduğu üçün A bucağı ilə N bucağı kongruent olduğundan digər tərəf, yəni BC 10 olduğu üçün MK tərəfi də 10 olacaq. Beləliklə, kongruentliyin birinci əlamətindən istifadə edərək ABC və MNK 3 bucaqlarının kongruentliyindən uyğun tərəfləri və uyğun bucaqları yazdıq. 3 bucaqların kongruentliyinin ikinci əlamətinə baxaq. İkinci əlamət qısa olaraq BTB, yəni bucaq tərəf bucaq əlaməti adlanır. Adından göründüyü kimi şəkildə diqqət etsək,
A, B, C və M, K, N üç bucaqlarında. Üç bucağın bir tərəfi və ona bitişik iki bucağı uyğun olaraq digər üç bucağın bir tərəfi və ona bitişik iki bucağına konquriyentdirsə, bu üç bucaqlar konquriyentdir. Təkrar edirəm. Bir üç bucağın bir tərəfi və ona bitişik iki bucağı uyğun olaraq digər üç bucağın bir tərəfi və ona bitişik iki bucağına konquriyent olarsa, belə üç bucaqlar konquriyent üç bucaqlar adlanır. Təbii ki, şəkildə təsvir olunanları yazsaq, BC tərəfi ilə MN tərəfi konquriyentdir. BC tərəfinə bitişik olan bucaq B konquriyentdir bucaq N-ə. Digər bucaq S konquriyentdir digər bucaq M-ə. Təbii ki, yazdıqlarımızdan istifadə edərək A, B, C və M, N, K üç bucaqlarında konquriyentliyi belə yaza bilərik. A, B, C konquriyentdir. Göründüyü kimi B bucağı ilə M bucağı, C bucağı ilə M bucağı konquriyentdirsə, nəticə olaraq A bucağı ilə də K bucağı konquriyent olacaq. Onda A bucağı ilə K bucağı konquriyent olduğu üçün 3 bucaq K, B bucağı ilə N bucağı konquriyent olduğu üçün N və nəhayət C bucağı ilə M bucağı konquriyent olduğu üçün M yazmaq olar. Nəticə olaraq A, B, C və K, N, M üç bucaqları konquriyentdir. Verilən nümunəyə diqqət yetirək. Şəkildə A, B, C, D paraleloqramdır. A, O, O, C-yə konquriyentdir. O, C, B bucağı ilə O, A, D bucağı konquriyentdir. İspat etmək lazımdır ki, 3 bucaq C, O, B ilə 3 bucaq A, O, D konquriyentdir. Əvvəlcə şərtdə verilənləri şəkil üzərində qeyd edək. A, O parçası ilə O, C parçası konquriyentdir. A, O, bir də OC, yəni AO ilə OC konquriyentdir. Digər tərəfdən OCB bucağı OCB bucağı ilə OAD bucağı OAD bucağı konquriyentdir. Biz göstərməliyik ki, COB üç bucağı COB üç bucağı və OAD üç bucağı konquriyentdir. Şəkildən göründüyü kimi bu üç bucaqların konquriyentliyini biz üç bucağın konquriyentliyinin ikinci əlamətinə əsasən bucaq, tərəf, bucaq. Bucaq, tərəf, bucaq əlamətinə görə göstərməliyik. Onda deməli OAD bucağı ilə, yəni bucaq A ilə bucaq BCO, yəni bucaq C konquriyentdir. BOC bucağı ilə bunu elə BOC olaraq yazıram. AOD bucağı konquriyentdir. Beləliklə, bu nəticədən alınır ki, 3 bucaq COB və 3 bucaq AOD bir-birinə konquriyent 3 bucaqlardır. Dəyərli şagirdlər, nəhayət 3 bucağın konquriyentliyinin 3-cü əlamətini öyrənək. Yəni, tərəf, tərəf, tərəf əlaməti. Qısa olaraq T, T, T yazılır və belə ifadə olunur, 1-3 bucağın 3 tərəfi uyğun olaraq digər üç bucağın üç tərəfinə konquriyent olarsa, belə üç bucaqlar konquriyentdir. Yəni A, B, C üç bucağı ilə M, N, K üç bucaqları konquriyentdir. Çünki A, B tərəfi ilə M, N, B, C tərəfi ilə M, K və nəhayət A, C tərəfi ilə M, K tərəfi konquriyentdir. Bu üç bucaqlar konquriyentdir. Tərəf, tərəf, tərəf əlamətindən əslində alınır ki,
Dersin əvvəlində qeyd etdiyi ki, kongruent tərəflər qarşısında kongruent bucaqlar dayanır. AB ilə MN tərəfləri kongruent olduğu üçün onların qarşısında dayanan bucaqlar da kongruentdir. AC ilə MK kongruent olduğu üçün onların qarşısında dayanan bucaqlar da kongruentdir. Və nəhayət BC ilə NK kongruent olduğu üçün onların qarşısında dayanan bucaqlar da kongruent olacaq. Dəyərli şagirdlər, biz üç bucağın kongruentliyinin birinci, ikinci və üçüncü əlamətlərini öyrəndik. Video dərsi izləməyi və dərsliyinizdə olan tapşırıqları həll etməyi unutmayın. Sağ olun, uğurlar. Salam, dəyərli yeddincilər. Biz bugün sizinlə mexaniki iş, güc mövzusunu öyrənəcəyik. Diqqətlə baxsaz, şəkildə bir qızın topu yuxarıya atdığını və top müəyyən hündürlüyə qalxır, sonradan yerə düşür. Bax, burada həmin hissənin mətni verilib və fikir verirsinizsə, burada müxtəlif rənglərdən istifadə etmişik. Müəyyən qüvvə tətbiq edilməklə top hərəkətə gətirilir və o yuxarı qalxır. İkinci şəkil üçün top yuxarıda ani dayandıqdan sonra ağırlıq qüvvəsinin təsiri altında aşağıya doğru hərəkətə başlayır və müəyyən bir hissəsi qüvvə göy rənglə yuxarı qalxır, hərəkət isə qırmızı rənglə verilib. Və bu balaca qız topu atan zaman ona bir qüvvə ilə təsir edir və qüvvənin nəticəsində o hərəkətə gəlir. İkincidə isə artıq yuxarıya qalxmış top özü ağırlıq qüvvəsinin təsiri ilə aşağıya doğru hərəkətə başlayır. Hər ikisində həm qüvvə, həm hərəkət mövcuddur. Daha başqa bir misala baxaq. Müəyyən qüvvə ilə divan itələnir və o divar boyu bir qədər sürüşür. Yenə qüvvə ilə və bir qədər sürüşdüyü həm qüvvə tətbiq olunub, həm hərəkətin olduğunu görürük. İkinci, idmançı ştankla qüvvə tətbiq edərək onu başı üzərinə qaldırır. Siz rənglərə fikir versəz, yenə qüvvə tətbiq olunub, başı üzərinə qaldırılır. Qırmızı rənglə yazılmışlar isə artıq hərəkəti bildirir. Başqa biri at, ardıcıl təkanlar vurmaqla yerdən itələnir və jokeyi finişə doğru aparır. Şəkildən artıq siz bunu görürsünüz. Rənglərdən isə həm qüvvənin olduğunu, həm hərəkətin olduğunu gördünüz. Beləliklə, bütün bunları biz nəyə görə söylədik? Fərz edək ki, sizə bir dostunuz zəng edib və sizi həyətə düşməyə, bir qədər hava udmağa dəvət edir. Siz isə ona cavab verirsiniz. Mənim işim var. Siz həmin vaxtı dərs oxuyurdunuz. Məyər sizin oturaraq dərs oxumağınız işdirmi? Bəli, yadda saxlayın ki, mexanikada biz buna iş deməyəcəyik. Mexaniki iş o zaman görülür ki, bayaq söylədiyimiz nümunələrdə olduğu kimi, həm ona qüvvə tətbiq olunsun, həm də o yer dəyişmə icra etsin. Cismə qüvvə tətbiq olunubdursa və bu qüvvənin təsiri ilə o yer dəyişmə icra edibdirsə, mexanikada bu iş adlanır və mexaniki iş ədədi qiymətcə əvəzləyici qüvvə ilə yer dəyişmənin modulu hasilinə bərabərdir. İş A hərfi ilə işarə olunur və o skalyar kəmiyyətdir. Digər skalyar kəmiyyətlərdən fərqli olaraq iş həm müsbət ola bilir, həm mənfi ola bilir, həm sıfıra bərabər olunur. Bir məsələni əvvəlcə gəlin sizinlə
Diqqətlə baxaq, sonra həmin hissələrə aydınlıq gətirərik. İş, söylədik ki, A hərfi ilə işarə olundu. Düsturu isə F vurulsun S-dir. F qüvvə olduğundan 1 newton, S yer dəyişmə olduğundan vahidi 1 metrdir. Newton vur metr isə 1 joule adlanır. Yəni, 1 joule elə bir vahidə deyilir ki, cismə 1 newton qüvvə tətbiq olunduqda onun yer dəyişməsi 1 metrə bərabər olsun. İndi bayaq dediyimiz söhbətə aydınlıq gətirək. Yəni, mexaniki iş əvəzləyici qüvvə ilə yer dəyişmə eyni istiqamətdədirsə, onda mexaniki iş müsbət olacaq. Əgər əvəzləyici qüvvə yer dəyişmənin əksinə yönələcəkdirsə, onda mexaniki iş mənfi olur. Əvəzləyici qüvvə yer dəyişməyə perpendikulyar istiqamətdə yönəldikdə və ya qapalı trayektoriyada görülən iş sıfıra bərabərdir. Yəni, mexaniki iş görülmür. Bu işlərin hansında, yəni gördüyünüz bu şəkillərin hansında mexaniki iş görülür? 1. Oğlan şkafı dartır, lakin o tərpənmir. Bu, birinci şəkildir. İkinci şəkil, fəhlə yük götürmüşdür, lakin hərəkət etmir. Birinci şəkildə oğlan qüvvə ilə tətbiq edib, lakin yer dəyişmə yoxdur. İkinci şəkildə fəhlənin çiyninə yük qüvvə ilə təsir edib, yenə də yer dəyişmə yoxdur. Üçüncü şəkildə usta kərpiç divarı itələyir, lakin divar yerindən tərpənmir. Göründüyümüz bu üç şəkilin üçündə də qüvvə tətbiq olunduğuna baxmayaraq, yer dəyişmə olmadığından deməli, heç bir şəkilə uyğun mexaniki işin olmadığını söyləyəcəyik. Səbəb isə yer dəyişmənin olmamasıdır. Başqa bir misala gəlin sizinlə baxaq, görək. Təsəvvür edək ki, 300 ədəd kərpici, üçüncü mərtəbəyə qaldıran fəhlə və kran eyni işi görür. Hər ikisi 300 kərpici üçüncü mərtəbəyə qaldıracaq. Onların gördükləri işlər bir-birindən nə ilə fərqlənir? Biz mexaniki iş haqqında fikrimizi yürütdük. İndi işlər eynidir. Lakin fəhlənin üçüncü mərtəbəyə 300 kərpici qaldıracağı zamanla kranın həmin kərpici həmin yerə qaldıracağı zaman eyni deyil. Başqa bir nümunəyə baxaq. Eyni ölçüdə sahədir. Bu sahəni şumlayan at və traktor yenə eyni işi görür. Lakin bunların gördükləri işlər bu işi yerinə yetirmək üçün lazım olan zamana görə fərqlənir. Beləliklə, İşin görülmə yeyinliyini xarakterizə edən kəmiyyət güc adlanır. Güc, görülən işin, bu işin görülməsinə sərf olunan zamana nisbəti ilə xarakteriz olunur və N ilə işarə olunur. Düsturumuz N bərabərdir A böl T. Vahidi isə işin vahidi 1 joule, zamanın vahidi 1 saniyə, joule-un saniyəyə nisbəti 1 watt adlanır. Biz gücün vahidinin 1 watt olduğunu dedik, lakin texnikada digər vahidlərdən də istifadə olunur. Məsələn, 1 at qüvvəsi. 1 at qüvvəsi 736 wattdır. Bundan əlavə, biz məsələ həllərində bəzən wattın hissə və misillərinə də rast gələcəyik. Məsələn, mikrovat, 1 mikrovat 10 üstü mənfi 6 wattdır, yəni milyonda 1 vata bərabərdir. Millivat 10 üstü mənfi 3 watt, yəni 0 tam mində 1 vata bərabərdir. Kilovat 10 üstü 3 watt, yəni 1000 vata bərabərdir. Megavat isə milyon vata, yəni 10 üstü 6 vata bərabərdir ki, siz yadda saxlayın ki, əgər siz məsələ həllində bu cür vahidlərə rast gəlsəz, mütləq onun
vata çevirməyinizi unutmayın. Öyrəndiklərimizi tətbiq etmək üçün gəlin bir neçə məsələyə baxaq. Birinci, cismə təsir edən qüvvə 2 metr düz xətli yolda 50 kilojoul iş görmüşdür. Bu qüvvəni təyin edin. Bunun üçün biz verilir yazmalıyıq. Deməli, S bərabər 2 metr, iş bərabər 50 kilojoul və unutmayın ki, mütləq kilojoulu joulla ifadə etməlisiniz və qüvvəni təyin edin. Siz işin düsturunu artıq bilirsiniz. A bərabər idi, F vurulsun S. Uyğun olaraq, qüvvəni buradan taparaq, verilənləri yerinə yazıb, çox asanlıqla məsələni həll edə biləcəksiniz. Şəkildə mühərrikin gücünün zamandan asılılıq qrafiki verilmişdir. 10 dəqiqə müddətində mühərrik nə qədər iş görər? Gücün zamandan asılılıq qrafikidir. Biz bilirik ki, gücün düsturu N bərabər idi, A böl T kimi ifadə olunur və işi buradan tapsaq, A bərabərdir, N vur T. Və iki yolla deyə bilərik. Bir, həmin o verilmiş düsturda, düstura görə məsələdə verilənləri yerinə yazsaq, yəni qrafik üzərindən verilənləri götürüb yerinə yazsaq, biz lazım olan cavabı ala bilərik. İkinci isə yadda saxlayın ki, qrafiki məsələdə əgər gücün zamandan asılılıq qrafikidirsə və sizə mexaniki işi tapmaq soruşulursa, onda qrafikin altında qalmış fiqurun sahəsi həmin işi verəcəkdir. Beləliklə, siz bugün nə öyrəndiniz? Siz bugün mexaniki iş haqqında biliklərinizi möhkəmlətdiniz və mexaniki işin vahidinin bir joul olduğunu öyrəndiniz və bildiniz ki, mexaniki iş qüvvə ilə yer dəyişmənin hasilinə bərabərdir. Vahid zamanda görülən işin isə güc olduğunu, gücün vahidinin vat və texniki vahid kimi isə at qüvvəsindən istifadə etməyi öyrəndiniz. Bundan əlavə bir də yadda saxlayın ki, gücün düsturuna uyğun olaraq A bərabərdir N vur T düsturundan iş üçün də yeni bir vahid ala bilərik ki, bu vahidə watt vurulsun saniyə, texnikada isə çox vaxt onu kilovat saat kimi istifadə edirlər. Siz özünüz sərbəst şəkildə 1 kilovat saatin neçə joul olduğunu tapın. Əziz balalar, sonda isə bir tövsiyə verməyi vacib bilirəm. Koronavirusun bu dəqiqə belə cəryan etdiyi bir zamanda çox kiçik qaydalara riayət etməklə özünüzü və doğmalarınızı xəstəlikdən qorumuş olarsınız. Əllərinizi tez-tez yuyun, maskadan istifadə edin, insanlarla məsafə saxlayın. Bir çətinlikləriniz olduqda özünüzdən böyüklərə müraciət edin, doğru bildiklərinizi isə dostlarınızla paylaşın. Beləliklə, siz özünüzü qorumuş olarsınız. Sağ olun, növbəti dərslərimizdə yenidən görüşənədək. Salam əziz gedincilər, xoş gördük sizi. Bugün bizim sizinlə növbəti dərsimiz tapşırıqlar bölməsi olacaq. Qərara gəldim ki, indiyənə qədər keçdiyimiz dərsləri daha da möhkəmləndirmək üçün və bu dərslərin daha yaxşı mənimsənilməsi və bir də bütün olan hadisələri müzakirə edilməsi üçün sizə bir neçə tapşırıq nümunəsi hazırlayın. İlk növbədə mənim hazırladığım tapşırıqların əsas məqsədi sizin tarix fənni ilə bağlı əvvəlki keçdiyimiz mövzularda olan hadisələri yada salmaqdan ibarətdir. Əlimizdə belə bir məlumat var. Bu, sizin dərsliyinizdə Yaqub Mahmudov tərəfindən verilmiş 9-11-ci əsrlərə aid olan dövlətlərə aid bir məlumatdır. Burada deyilir. Dövlət qarşısında xidmətlərinə görə xilafətin ən böyük və ən zəngin əyalətlərindən biri olan Azərbaycanı iqta olaraq sacilərə vermişdir. Sacilərin hakimiyyəti dövründə Azərbaycanın cənub bölgələri müstəqil dövlətə çevrilmişdir.
Bu dövlət Abbasilər xilafətinin dağıldığı dövrdə yaranmış, siyasi mərkəz məclisdən istifadə edərək Azərbaycanın qərb torpaqlarını ələ keçirməyə çalışan erməni və gürcü hakimlərini dəfələrlə məğlubiyyətə uğratmış, özündən asılı vəziyyətə salmışdı. Əgər sizin yadınızdadırsa, bizim bundan əvvəlki danışdığımız bir çox dərslərdə Azərbaycanın qərb torpaqlarını ələ keçirməyə çalışan erməni, gürcü və onların havadarı olan Bizansdan danışmışıq. Və çox maraqlıdır ki, Azərbaycanın əlverişli strateji mövqeyi, zəngin və məhsuldar torpaqları, ticarət yolunun üzərində yerləşən böyük şəhərləri, hər zaman erməni gürcüləri və bir də onların havadarı olan Bizansı cəlb etmişdir. Bilirsiniz ki, bu məsələlər öz aktuallığını bugün də qoruyub saxlayır və bugünlərin biz Azərbaycan dövləti olaraq ermənilər üzərində qəti qələbə qazandıq. Lakin buna baxmayaraq, Azərbaycanın bir dövlət olaraq tarixən, xüsusən ermənilərə və gürcülərə qarşı mübarizəsi daima baş vermişdir. Burada bu tapşırığa nəzər salaraq, biz sacilər dövləti ilə bağlı bir neçə məlumatları yada salacağıq və bir də erməni və gürcü hakimlərinin Azərbaycan ərazisinə zaman boyu olan hücumlarından bəhs edəcəyik. Sualımız var. Birinci sualımız belədir. Azərbaycanın qərbini işğal etməyə çalışan erməni və gürcü feodallarının sonrakı yürüşlərini xronoloji ardıcılıqla müəyyən edək. Sizin yadınızdadırsa, biz ilk növbədə bu hadisəyə o zaman başlamışdıq ki, sacilər xüsusən də Yusif ibn Sacın dövründən sonra, təbii ki, o da erməni və gürcülərə layiqli cavablarını vermişdilər və daha sonra isə Şəddadilər dövləti və Rəvadilər dövləti də erməni və gürcülərə qarşı mübarizə aparmışdılar. Yadınızdadırsa, buralardan birinci hadisə ondan ibarət olub ki, Rəvvadi hökmdarı Vəhsudan Mərkəzi Asiyadan Mahmud Qəznəvi tərəfindən qovulan Oğuz türklərini öz ölkəsində yerləşdirmiş, onlara çoxlu torpaq vermiş və bu da Rəvvadilər dövlətinin hərbi gücünü artırmışdı. Məsələ bundaydı ki, daha sonra Rəvvadilər dövləti üzərinə və ümumiyyətlə Azərbaycan torpaqları üzərinə hücum edən erməni gürcü və Bizansa qarşı mübarizədə Oğuz türklərindən istifadə edilmişdi. Bu hadisə 11-ci əsrin 30-cu illərində baş vermişdi. Bundan sonra Şəddadi hökmdar 2-ci ləşkəri 1037 və 1038-ci illərdə Ani və Dəbliz şəhərini ələ keçirməyə çalışan erməni və gürcü feodallarına amansız zərbə vurmuşdu. Ona görə də buradakı hadisələr 1037-ci ildə və 1038-ci ildə Şəddadi hökmdarı 2-ci ləşkəri tərəfindən baş verən hadisədir. Yadınızdadırsa, nəticədə ləşkəri Dəbil və Anini yenidən geri qaytarmağı bacarmışdı. Üçüncü böyük hadisə isə ondan ibarət idi ki, 1048-ci ildə Əblasvar Şavur Səlcuq hökmdarı Toğrulla müqavilə bağlamış və 1048-ci ildə Azərbaycanın qərb torpaqlarını hücum etməyə çalışan erməni gürcü feodallarına ağır zərbə vurmuşdu. Deməli, üçüncü bir hadisə Əblasvar Şavurun dövründə olub. Əblasvar Şavurun dövründə olub. Yadımıza daha sonrakı hadisələri salsaq, yadımıza düşəcək ki, erməni gürcü feodalların Azərbaycan ərazisinə növbəti yürüşləri Atabəylər dövlətinin vaxtına təsadüf edir. Atabəy Şəmsəddin Eldəniz Azərbaycanda vahid mərkəzləşdirilmiş Atabəylər dövlətini qurduqdan sonra bura mütəmadi hücum edən erməni və gürcü feodallarına layiqincə zərbə vurmuş və onları ölkədən qovmağı bacarmışdı. Xüsusilə də 1-ci Demetrinin Gəncə zəlzələsindən istifadə edərək bura hücum etməsi bizim möhtəşəm memarlıq abidələrindən sayılan Gəncə qala qapılarını aparması, qarət edərək aparması bu hadisələrə təsadüf edən hadisədir.
Biz deyirik ki, Atabəy Şəmsəddin Eldəniz 12-ci əsrin 60-cı illərində layiqincə erməni və gürcülərə zərbə vurmuş və onları ölkədən qovmağa bacarmışdır. Daha sonra isə başqa bir hadisəni yadınıza salın. Sizin yadınızdadırsa Şirvanşahlar dövləti 3-cü Manikəhrin dövründə 4-cü qurucu Davidin hər zaman deməli, təqibində idi və 3-cü Manikəhrin apardığı zəif dövlətçili siyasəti nəticəsində o 1122-ci ildə Azərbaycanın qərb ərazilərini, xüsusilə də Tiflis Müsəlman Əmirliyini özünə tabi etmişdi. Bununla da qalmamış, 1122-ci ildə Azərbaycanın qədim şəhər olan Tiflisi özünə paytaxt elan etmişdi. 1224-cü ildə Şirvana yenidən hücum etmiş və Şirvanda isə deməli, çox möhkəmlənə bilməmişdi. Çünki onun qəfil ölümü Azərbaycanın qərb torpaqlarında tamamilə möhkəmlənmə siyasətini yarımçıq qoymuşdu. Bu hadisələrin içərisində ən ağır yürüşlər Atabəylər dövlətinin zəiflədiyi dövrə təsadüf edir. Çünki 1210-cu ildə Atabəylərdə hakimiyyətdə Əbubəkir olanda artıq onların öhdəsindən gələ bilmədi və ümumiyyətlə heç ölkəni qorumağa da cəhd göstərmirdi. Ölkədə baş verən üsyanlar və bundan istifadə edən erməni və gürcülər yenidən Azərbaycan ərazisinə soxuldular. Biz burada 11-ci əsrin 30-cu illərində Rəvadilər dövlətinə 1037-ci ildə və 1038-ci ildə Şəddad II ləşkəri tərəfindən və 1048-ci ildə isə Əblasvar Şavur və onun müttəfiqi olan Səlcuq Sultanı Toğruq tərəfindən ermənilərin layiqincə cəza almasından. Sonra isə deyirik ki, 12-ci əsrdə Atabəy hökmdarı Şəmsəddin Eldəniz və onun varisləri tərəfindən cəzalandırılmışdılar. Təbii ki, saydığım hadisələrin hamısı bura sığışmadığına görə mən çoxunu sizə danışdım və bir mənbə olaraq biz deyirik ki, Azərbaycanın qərbini işğal etməyə çalışan erməni və gürcü fiyadallarının bütün xronoloji ardıcıllıqla Azərbaycan ərazilərinə yürüşləri və onların bu yürüşlərdə uğursuz olmasını danışdım. Qeyd etmək istəyirəm ki, 1210-cu ildə erməni və gürcülərin Azərbaycan ərazilərinə ən ağır yürüşləri baş verdi. Mən sizə dedim ki, bu Atabəylər dövlətinin artıq zəiflədiyi bir dövr idi və Əbubəkir ölkəni idarə etmək və eyni zamanda müdafiə etmək istəmirdi. Bütün bunlara baxmayaraq, ən böyük yürüşlər ona görə baş verdi və dağıdıcı deməli, yürüşlər oldu ki, bu yürüşlərdə artıq mərkəzi hakimiyyət yox idi. Ölkə layiqincə müdafiə olunmağı bacarmadı. İkinci sualımıza diqqət yetirək. Azərbaycanı vahid halda birləşdirən dövlətləri müəyyən edək. Biz 7-ci sinifə başlayan zaman 9-11-ci əsrlərdə Ərəb xilafətinin zəifləməsi nəticəsində Azərbaycanda yaranan dövlətlər haqqında danışmışdıq. Xüsusilə Azərbaycanda mərkəzləşdirmə siyasəti həyata keçirən iki dövlətdən bəhs edəcək. Bu dövlətlərdən biri danışdığımız Sacilər dövləti idi. Birinci Sacilər dövləti, hansı ki məlumatımızda var idi. Sacilər dövlətinin Azərbaycanın vahid halda birləşdirilməsinin əsas mahiyyəti ondan ibarət idi ki, Zəncandan Dərbəndə qədər olan böyük bir əraziləri öz ətrafında birləşdirməyi bacarmışdı. İkinci dövlət isə Salarilər dövləti idi. Hər ikisi mənşəcə türk olan bu dövlətlər Azərbaycanın mərkəzləşdirmə siyasəti aparan əsas dövlətlərdən sayılırdı. Əgər biz Sacilər dövləti ilə Salarilər dövlətini müqayisə eləsək, deyəcəyik ki, Sacilər dövlətindən fərqli olaraq Salarilər dövlətinin ərazisi Dərcə-Fərat çayına qədər uzanırdı. Demək ki, Sacilərdə Zəncandan Dərbəndə qədər, Salarilərdə isə Dərbənddən İran körfəzinə qədər olan əraziləri əhatə edirdi. Üçüncü bir dövlətə baxsaq görəcəyik ki,
Üçüncü bir dövlət isə bizim haqqında bəhs etdiyimiz 1136 və 1225-ci ilə əhatə eləyən Atabəylər dövləti idi. Atabəylər dövləti Atabəy Şəmsəddin Eldəniz tərəfindən yaradılmış və mərkəzləşdirmə siyasəti aparan dövlətlərdən biri idi. Bizim ikinci sualımızın cavabı Azərbaycanı vahid halda birləşdirən dövlətlərin sırasında əvvəlcə Sacilər, sonra Salarilər, daha sonra isə Atabəylər dövləti olduğunu müəyyən etdik. Üçüncü sualımıza nəzər salaq. Sacilər dövləti ilə bağlı məlumatları xəritə üzərində müəyyən edək. İlk növbədə, gəlin baxaq görək, Sacilər dövlətinin paytaxtları hansı şəhərlər olmuşdu. Təbii ki, bu tapşırıq xəritə üzərində işdi. Xəritə üzərində biz Sacilərin möhkəmləndiyi əraziləri, özünə birləşdirdiyi əraziləri və bir də ki, bir sıra mübarizə apardığı dövlətləri sayacaq. Sacilər dövlətinin paytaxtlarına nəzər salsaq görəcəyik ki, Sacilər dövlətinin birinci paytaxtı Marağa şəhəri idi, ikinci paytaxtı isə Ərdəbil şəhəri sayılırdı. Deməli, Sacilər dövlətində Marağa, ikinci paytaxt isə Ərdəbil şəhəri olub. İkinci tapşırığımıza baxanda biz görəcəyik ki, Sacilər dövlətinin özünü birləşdirdiyi ərazilərin içərisində Tiflis Müsəlman Əmirliyi, Dərbənd, və eyni zamanda ani qəbili göstərmiş olacaq. Təbii ki, Azərbaycanın həm şimalında və həm cənubunda möhkəmlənmiş bir siyasət aparan Sacilər dövləti, Şirvanşahlar dövlətində özünə tabi etdikdən sonra vahid mərkəzləşmiş siyasət aparmağı bacardı. Bu, Yusif İbn Sacın dövründə baş verdi. Və beləliklə məlum oldu ki, Sacilər dövlətinin özünə birləşdirdiyi ərazilərin içərisində ani, Dəbil, Dərbənd Tiflis Müsəlman Əmirliyi və bütünlüklə Şirvanşahlar dövləti olmuşdu. Yusif İbn Sacın mübarizə apardığı dövlətə nəzər salsaq, əgər yadınızdadırsa, biz Yusif İbn Sacın müstəqillik meyillərinə qarşı təlaşa düşən Ərəb xilafətindən danışmışdıq və demişdik ki, Yusiflə uzun sürə mübarizələr nəticəsində bir neçə qoşunlarını Yusif İbn Sac Ərəb xilafətini məğlub etmişdi. Hətta Ərəb xilafəti adi bir dövlətin hökmdarı ilə bacara bilməyəcəyini görəndən sonra bütün qüvvələrini Yusif İbn Saca qarşı səfərbər etməyi bacarmışdı. Onu əvvəlcə həbs etmiş, lakin 3 ildən sonra isə yenidən buraxmışdı. Deməli, bizim Yusif İbn Sacın mübarizə apardığı dövlətin hansı dövləti olduğuna nəzər salsaq görəcəyik ki, bu Ərəb xilafəti dövlətidir. Deməli, bizim növbəti sualımızın cavabı Ərəb xilafəti olur. Beləliklə, bugün tapşırıqları ayırdığım deməli, dərsimiz sona çatır və ən sonda mən sizə bildirmək istəyirəm ki, tarix daima təkrar tələb eləyir. Əgər tarixini bilməsən, onu təkrarlamasan və onu müzakirə edərək deməli, dəyərləndirməyə bacarmasan, o zaman nə keçmişin haqqında, nə də gələcəyin haqqında heç bir şey bilmərsən. Ona görə də tarix bizim keçmişimizdir, tarix bizim bugünümüzdür və gələcəkdə atılan adımlarımızda əsas rol oynayan fənlərimizdən biridir. Sonda isə mən sizə demək istəyirəm ki, bilirsiniz ki, ölkəmizdə COVID-19-la bağlı mübarizə davam edir və bunun qarşısını almaq üçün qarşımızda duran 3 əsas faktor gigiyenik qaydalara əməl etmək, maska taxmaq və bir də ki, ara məsafələrini saxlamaqdır. Çalışaq ki, bu qaydalara əməl edək və doğma məktəblərimizə tez qayıdaq. Sağ olun, sağlıqla qalın.